Bakı şəhərinin küçələrindən birinə Azərbaycanın milli qəhrəmanı şəhid general-mayor Polad Həşimovun adı verilib. Xətai rayon icra hakimiyyətindən bildirilir ki, bununla bağlı Bakı şəhər icra hakimiyyəti tərəfindən qərar qəbul olunub. Qərar əsasən Xətai rayonunda yerləşən Naxyumov küçəsinin adı dəyişdirilərək Polad Həşimov küçəsi adlandırılıb. Yaxın zamanlarda həmin küçədə şəhid general-mayor Polad Həşimovun adını daşıyan parkda istifadəyə veriləcəyi deyə icra hakimiyyətindən bildirilir. Qeyd edək ki, oktyabrın 28-də Türkiyənin Bursa vilayətinin Osman Qazi bələdiyyəsi Azərbaycan qəhrəmanının adını əbədiləşdirmək üçün rayonun Dəmirtaş bölgəsində general Polad Həşimovun adı verilən yeni park salmışdı.